xoş sözləriniz gəlsin, sədalarınız gəlsin. Birincilərimizə də müəllimləri ilə birlikdə uğurlar arzu edirik. İnşallah o gün olsun, bu uşaqlarımızın son zəngin qeyd edelim. Hər birinizi təbrik edirik. Çox sağ olun. İllərdir neçə nəsillərin yetişməsində böyük zəhməti olan dəyərli müəllimlərimizin xeyir duası və səmimi arzuları hər zaman şagirdlər üçün ən qiymətli töhfə olub. İndi isə söz dəyərli müəllimlərimizdir. Buyurun Cəlil müəllim, söz sizindir. Zəng çalan, bir dayan, atsa səbr elə. Bu şagird ömrümü uzat azacıq. Bu məktəb, bu səsküy, bu partalarda mənim olmayacaq zəng salınanda. Bəli, birazdan son zəng salınacaq və bu son zəng 11-ciləri məktəbdən bir dəfəlik ayıracaq. Daha doğrusu şagirdlikdən ayıracaq. Ancaq insan həyatında elə günlər olur ki, elə hadisələr olur ki, insan bir dəfə yaşayır onun ömründə. Bu son zəng də hər birimizin həyatında bir dəfə çalınır. Və o, hamımızın yaddaşına dərin izlərlə həkk olmuş. Mən inanmıram ki, elə bir uşaq, elə bir şagird olsun ki, o birinci sinifdə ona dərs deyən müəllimini xatırlamasın. Hamımız birinci sinifdə bizə dərs deyən ilk sinif müəllimimizi xatırlayırıq. Və hamımız ona borcluyuq. Yəni, hamımızın boynunda o müəllimin haqqı var. Hər bir şagirdin sevimli müəllimləri də olur. Görürsən, bir müəllim və yaxud iki müəllim, üç müəllim, şagirdlərin sevimli müəllimləri olur. Biz müəllimlərin də sevimli şagirdləri də olur. Həmişə yadımızda qalan şagirdlər də olur, yaxşı mənada. Və bir də nadinc şagirdlərimiz var ki, onlar da heç vaxt yadımızdan çıxmır. Hansıların ki, tez bir zamanda məktəbi bitirməsini istəyirik, amma ondan sonraki onlardan daha betəri gəlir. Demək istəyirəm ki, yəni bu məktəb illəri heç vaxt yaddan çıxmayacaq bir illərdir. Harada olursunuz olun, öz müəllimlərinizi xatırlayın. Öz müəllimlərinizin adını uca tutun. Onlara hörmətlə yanaşın. Çünki bu bizim bir insanlıq borcu. Eyni zamanda da bir vətəndaşlıq borcumuzdur ki, müəllim həm də ictimai bir şəxsdir. O, dövlətin qoyduğu vəzifəni yerinə yetirir. Və üstəgəl vicdanla yerinə yetirirsə, bu əsl müəllimdir. Mən sizə uğurlar arzulayıram. Sizin valideynlərinizə göz aydınlığı verirəm. Onlardan bugün burada iştirak edənlər də var. Onlara da göz aydınlığı diləyirəm. O gün olsun, sizin də xoş xəbərləriniz yüksək ali məktəblərdən gəlsin. Onlar da sizə baxıb fəxr eləsinlər, fərəh keçsinlər. Çox sağ olun, hamınıza minnətdaram. Öz ürək sözlərini məzunlarımıza və birincilərimizə çatdırmaq istəyirlər. Hörmətli qonaqlarımız əyləşib xoş gəlmi söz və sözü Hacı Əbülfəz müəllimə verir. Hörmətli uşaqlar, hörmətli müəllim kollektivi və hörmətli qonaqlar. Bugün Yolçubəyli tam kənd orta məktəbimizin bugün bu həyətində əlamətlər hər il olduğu kimi mən adət eləməmişəm danışanda uşaqların qarşısında mən özüm 9 il müəllim işləmişəm bu məktəbdə və 2 şagirdim hələ ki gördüyüm hörmətli Fərqiyə müəllimə və hörmətli Cəlil müəllimin sinif rəhbəri olmuşam. Bu məktəbin həyətinə gələndə, bu bina dəyişilsə də hər zaman mən həyəcan keçirdirəm. Və bu son zəngin bu məktəbin ərazisində ilk dəfə
təşkilatçılığı eləyənlərin biri mənəm və Allah rəhmət eləsin Səməndar müəllimə. Həmişə o yad olunacaq. Çünki burada elə Fərqə müəllimin sinif yoldaşları elə o vaxtı, indi ondan bizdə iş adamları da var, oxuyub ali təhsil alanlar da çoxdur. Böyük Nizaminin uşaqlar, Böyük Nizami Gəncəvinin bir sözü var, bir kəlamı var. Ucalmaq istəsən bir kəmala çat, kəmala ehtiram göstərir həyat. Bu təhsil ocağıdır, bu müqəddəs məkandır. Təhsil almaq, oxumaq, elm almaq bizə həm dinimiz, həm dahilərimiz, həm müdrik insanlarımız, həm ata-babalarımız tövsiyə edir. İnsan həyatda ayaqların torpağa gözəl basmaq üçün, daha ürəklə basmaq üçün onun gözəl intellekti olmalıdır, gözəl təhsil olmalıdır, gözəl düşüncə tərzi olmalıdır. Həyatda bir insanın öz ağlına güvəni olmasa, o heç vaxt həyatda irəliyə bilməz. İnsan azad dünyaya gəlir. Allah insanı azad yaradıb, öz əqlini gücünə buraxıb. Ona görə də əqlin düzgün istifadəsi üçün mütləq təhsil almaq lazımdır. Oxumaq lazımdır, çoxlu kitab oxumaq lazımdır. Ən azından gündə bir saat telefona baxmaqdansa, heç olmasa 10 dəqiqədə hansısa kitabı vərəqləmək lazımdır. Kitab müqəddəsdir. Kitab sizin üçün, balalarım, çox vacibdir. Bu Qarabağı biz alandan sonra bir gözəl bir epizod yadımda qalıb. Gətirirlər Cıdır düzündə, o qayanın kəlləsində saxladıqları qartal balasın, böyümüş, pərvazlanmış qartal balasın dağın, qayanın başına qoyurlar ki, bu Qarabağ Cıdır düzündə havaya uçsun. O ilk dəfə biraz hərəkət eləyir, biraz qənətlərini açır, özünü yoxlayır, sonra açıq havaya. İndi bugünkü 10-cu sinif uşaqları həmən o qartala bənzəyirlər. Əgər bu məktəbdən gözəl müəllimlərinə diqqət eləyiblərsə, müəllimlərinin sözünə yaxşı qulaq asıblarsa, deyilən tapşırıqları yerinə yetiriblərsə, onların zehnində biraz elm qığılcımı varsa, onlar həyatda həmən qartal kimi uçacaqlar. Böyük ali məktəblərdə oxuyacaqlar, böyük vəzifələrdə çalışacaqlar. Siz elə bilməyin ki, ali təhsil ümumiyyətlə insana ona görə lazımdır ki, insan gedib böyük bir mühəndis olsun, təyyarə mühəndisi olsun, kosmonavt olsun. Xeyr, hətta o insan özü üçün adicə ticarətlə belə məşğul olsa, təhsil almaq mütləq hər bir şəxsə lazımdır. Hər bir şəxs özünün öz hüququnu qorumağı bacarmalıdır. Özü üçün hansısa bir işin təşkilatçılığını bacarmalıdır. Ona görə də mən son zəngə gələn ilk addımlarım atan bu balaca gözəl balalarımıza uğurlar arzulayıram. Allah Teala sizi bu məktəbdən ağıllı, dərrəkəli bir şagird kimi inşallah təhsil alıb çıxasınız və müəllimlərinizin hörmətini qazanacaqsınız. Və 10-cu sinif, 11-ci sinif şagirdləri ki, bu illəri buraxılışdı, onlar bu günləri bu məktəbdən o qartal balası kimi həyata buraxılır. Allah sizin də qanadlarınızı möhkəm eləsin və yaxşı məktəbinizin, kəndinizin, harada olursunuz olun, kəndinizi yaddan çıxartmayın. Harada olursunuz olun, müəlliminizi yaddan çıxartmayın. Harada olursunuz olun, sizin əlinizə o karandaş verən, ağzınızın burnunuz suyun silən birinci sinif müəllimlərinizi yaddan çıxartmayın. Sizə uğurlar arzulayan müəllimlərinizi, məktəbin o şululuq elədi güz. Hər anı sizin xatirinizə gözəl bir xatirə kimi həmişə qalacaq. Müəllimlərin sizi hətta belə danlağı da, müəllimlərin sizi müəllimləri əsəbləşdirmək üzrə rastlaşanda söhbət eləyəcəksiniz ki, Kənan müəllimi pəncərəni qurdunuz, nətər əsəbləşdirdiniz. O qədər şirindir. Çünki bu ocaq sizin doğma məkanınızdır. Mən müəlliməm özüm də əvvəl həyata müəllim kimi başlamışam. Mən müəllim kollektivini təbrik edirəm.
Kənan müəllim, sizcə gözəl bir kollektiv formalaşıb. Mehriban bir kollektiv formalaşıb. Düzdür, biz biraz gəlirik. Mən bu yaxında elə sadəcə yolda gedəndə bəsdir beynimə doldu, Kürün qırağına gedirdim. Biraz bu kəndin çox mərd insanları var, çox igid oğlanları var. Ancaq bizim deyiləndə orada bir nöqsanımız budur ki, elmə, təhsilə biraz laqeyd. Uşaqların davamiyyətinə yaxşı fikir vermirik. Biz bilmirik ki, müasir devirdə 21-ci əsrdir ki, bu kosmik internet əsrində balalarımıza düzgün təhsil verməliyik. Həzrət Peyğəmbərin bir hədisi var. Evladlar valideynə Allah tərəfindən verilmiş əmanətdir. Valideynlər əgər istəyirlərsə, onlara yaxşı hədiyyə versin, onlara gözəl təhsil verməyinə şərait yarasın. Uşaqların vaxtında məktəbə göndərsin, məktəb ləvazimatları yerində eləsin, müəllimləri ilə maraqlansın və tapşırıq versin hər gün önündəki müəllimlərinizi incitməyin. O incitdiyiniz vaxt olacaq ki, müəllimlərin deyəcəksiniz ki, o müəllimi gedib görəydim, ondan halallıq alaydım. Bütün müəllim kollektivini təbrik edirəm. Allah Teala bu sizin tutduğunuz həyatda siz gənc nəslin tərbiyəsi kimi müqəddəs bir işlə məşğulsunuz. Allah bu işdən sizi geri qoymasın. Allah o sizin gözəl işlərinizi, mən görürüm məktəbdə gözəl xanım müəllimlərimiz var. Allah Teala bu körpələrə, bu şagirdlərə ki, siz bütün məhəbbətinizi, bütün sevginizi verirsiniz. O sevgini Allah Teala sizin evlatlarınıza tezahür eləsin həmişə. Mən təşəkkür edirəm və bunu da qeyd eləmək istəyirəm ki, hər il Fərqiyyə müəllimənin buradakı əziyyətini görürəm. Yəni ki, əlindən gələni edir. Sağ ol Fərqiyyə müəllimə, təşəkkür edirəm.